Xudavəng Manastırına gedən yolun üzərində iki post fəaliyyət göstərir. Biri Rus sülh məramlarına aiddir, digəri isə Azərbaycan torpağında xidmət edən Azərbaycan ordusunun əsgərlərinə. Əgər Manastıra kimsə daxil olmaq istəyərsə, Azərbaycan ordusunun əsgərinin nəzarəti və icazəsi əsasında həyata keçirilir. Xalqımızın maddi-mədəni irsi olan bu möhtəşəm məbəd artıq Azərbaycan ordusunun nəzarətindədir. Kəlbəcər torpaqlarından sizi salamlayırıq. İlk dəfə olaraq Baku TV olaraq Kəlbəcər rayonundayıq. Kəlbəcər rayonunun Ömər Aşırım silsiləsindəyik. Burada hava çox gözəldir. İqlimi çox gözəldir. Təsəvvür edin, bu qarlı şaxtalı hava şəraitində biz hal-hazırda Kəlbəcərin ən hündür zirvələrin birində Ömər Aşırım silsiləsində çəkilişimizi aparırıq. Baku TV olaraq İlk dəfə olaraq ekskluziv kadrları sizin diqqətinizə çatdırırıq, hörmətli tamaşaçılar. Sözü gedən bu post 27 il ərzində ermənilərin nəzarətində olub. Hal-hazırda bu postda Azərbaycanın şanlı ordusunun qəhrəman, cəsur igidləri xidmət aparır və gördüyünüz bu torpaqlara, Azərbaycanın əzəli Qarabağ torpaqlarına, Kəlbəcər ərazisinə birbaşa olaraq nəzarət edirlər. Kəlbəcərin Yanşar kəndi ərazisindəyik, kiçik və dağətəyi kəndlərdən biridir. Ermənilər ümumiyyətlə bu kənddə demək olar ki, məskunlaşmayıblar. Ərazidə 27-28 il bundan öncə Azərbaycanlılara məxsus, yəni Kəlbəcərlilərə məxsus evlərin qalıqları da var və hətta kadrlarda açıq aydın görmək mümkündür. Ermənilər 1993-cü ildə Kəlbəcəri işğal edərkən bir çox maddi-mədəni irsimizi oğurlamağa, talan etməyə çalışdılar. Onlardan da biri Kəlbəcər rayonunun Vəng kəndi ərazisində yerləşən Xudavəng manastırı idi. Tanrı məbədi adlandırılan Xudavəng manastırı Kəlbəcər rayonunun Vəng kəndi ərazisində Tərtər çayının sol sahilində yerləşir. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi tərəfindən dünya əhəmiyyətli abidə kimi qeydiyyat alınıb. Qafqazın incisi hesab olunan Xudavəng manastırı Azərbaycan Respublikası ərazisindəki ən böyük məbəd kompleksidir. Xudavəng manastır kompleksi Azərbaycan-Albaniyası memarlığının mühtəşəm nümunələrindən biridir. Məbəd kompleksinə dini və dünyəvi xarakter daşıyan ondan çox müxtəlif ölçü və dizayna malik tikililər daxildir. Məbəd 9 tikilidən ibarətdir. Digər Alban məbədləri kimi sözgedən bu məbəddə günümüzə qədər tam şəkildə gəlib çıxmamışdı. 15-ci əsrdə bir çox dağıntılara, hücumlara məruz qalan bu məbəd 19-cu əsrdə ermənilər bura köçürüldükdən sonra sözgedən hal yenidən təşkilalanır. Bir faktı sizin diqqətinizə çatdırmaq istəyirəm. Köhnə daşların üzərində ermənilər hətta öz hərflərini belə bura həkk ediblər və dünya ictimaiyyətinə, dünya əhalisinə ümumiyyətlə çatdırmağa çalışıblar ki, sözgedən bu Alban məbədi güya ki, ermənilərə məxsusdur. Ermənilər yaxşı bilirdilər ki, gücünə sığındıqları bu məbədlərdən nə vaxtsa qovulacaqlar. Azərbaycanın 27 il ərzində sülhə dayandığı bir müddətdə ermənilər bir çox yalanları dünyaya sözün əsl mənasında sırmağa çalışdılar. Çünki bu erməni xisləti idi. Ermənilər harada bir daş, qaya parçası gördülər, o yalanları, o ifadələri məhz həmin qaya parçalarında həkk eləməyə çalışırlar. Sübutu məhz budur. Tarixən ermənilər Alban məbədlərini erməni Qriqoryan kilsələrinə uyğunlaşdırmaq barədə səhv təbliğatlar aparıblar. Əslində, Alban məbədləri erməni Qriqoryan kilsələrinə heç bir aidiyyatı yoxdur. Bu, qədim sivilizasiyadır, bunu özündə hiss etdirir. Memarlıq üslubundan tutmuş, kilsələrin daxilinə də nəzər salsaz görərik ki, bu kilsələrin erməni Qriqoryan kilsələrinə heç bir aidiyyatı yoxdur. Sadəcə olaraq, işğalçı dövlətin apardığı siyasət, təkcə torpaqlarımızı işğal eləməklə kifayətlənməyiblər. Eyni zamanda mədəni irsimizi, mədəniyyətimizi, dinimizi işğal eləməyə çalışıblar. Qafqaz Albaniyasının
varisleri hesab olunan udinlerle birlikte gelmişik. Bu ibadet ocağının kadim Albanlara mahsus olmağı inkar edilmez bir faktör. Ve halihazırda da burada udinler öz dini ayinlerini yerine getirdiler.